Azərbaycan Respublikasının xalq artisti Elmira Allahverdi qızı Rəhimova 13 avqust 1941-ci ildə Bakı şəhərində anadan olmuşdu. O, orta məktəbi bitirdikdən sonra 1965-ci ildə Azərbaycan Dövlət Musiqi Texnikumunu, 1970-ci ildə isə Azərbaycan Dövlət Dillər Ünsünü bitirmişdir. 1956-cı ildən Azərbaycan Dövlət Filarmoniyasının və Azərbaycan Teleradio Verişləri Şirkətinin salistidir. 50-ci illərin sonunda Hind mahnılarının ifaçısı kimi tanınan Hindistanın baş naziri Cəvarullah Nehrunun dəvəti ilə 2 dəfə 1957-59 və 1961-ci illərdə Hindistanda olmuş Hind mahnı və rəqslərini öyrənmişdir. Azərbaycan bəstəkarlarının mahnılarını özünə məxsus ustalıq ifa etmişdir. Dünyanın 60-dan çox ölkəsində konsert proqramlarına çıxış etmişdir. Ana adında bir oğlu və 2 nəvəsi vardır. Elmira Rəhimova 1959-cu ildə əməkdə fərqlənməyə görə medal ilə, 1967-ci ildə Azərbaycan SSR əməkdə arası fəxri adı, 1979-cu ildə Azərbaycan SSR Ali Sovetin fəxri fərmanı, 2000-ci ildə Azərbaycan Respublikasının xalq artistlərinə layiq görülmüşdür.